Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız Azad Demokratlar Partiyasının sədri Sülhəddin Əkbərdir. Biz onunla ölkədə başlanan son etiraz aksiyalarından, müxalifətin nə səbəbdən ortalıqda olmamasından, həmçinin iqtisadi böhrandan və s. məsələlərdən danışacağıq. Hoş gəlmişsiniz Sülhəddin bəy. Hoş gəldik, təşəkkür edirəm dəvətinizə. Əvvəlcə soruşum ki, bu son dövrlərdə baş verən aksiyalara sizin münasibətiniz bir mənalı olmadı. Məsələn, bildirdiniz ki, həmin aksiyaların Rusiyaya, İrana, həmçinin Ermənistana yaxın rayonlardan, bölgələrdən başlaması təsadüfi sayılmamalıdır. Niyə sosial aksiyaları siyasiləşdirdiniz? Maraqlı suala görə təşəkkür edirəm. Həqiqətən də bu sosial aksiyaların başlanması ölkədə gözlənilən bir haldır. Çünki hələ ötən ilin 21 fevralında manat ilk dəfə devalvasiya eləyəndə xəbərdarlıqlar olunmuşdur. Mənim tərəfimdən də eyni zamanda digər müxalif liderlər tərəfindən, eyni zamanda cəmiyyətin müxtəlif kəsimləri tərəfindən. Yəni, bu gözlənilən hadisə idi. Çünki maliyyə-iqtisadi böhran artıq aşkar olandan sonra, açıq görünəndən sonra ölkə hakimiyyət nümayəndələri ciddi tədbirlər görmək əvəzinə, böhranın qarşısına almaq, onun təsirlərini, sosial xüsusən də təsirlərini minimuma endirmək, tədbirləri görmək əvəzinə tam tərsinə, onlarda belə bir fikir var idi ki, neft haradasa qiymətə stabilləşəcəkdir və yenidən neft dollarlarının axını davam eləyəcək və onlar bu vəziyyətdən çıxacaqlar. Çox təəssüf ki, bu vəziyyət davam elədi və nəhayət 21 dekabrda ikinci devalvasiya ilə biz qarşılaşdıq, yəni bu da gözlənilən idi. Əksinə, əgər birinci devalvasiya vaxtında düzgün addım atılsaydı, manat üzən məzənniyə keçsəydi, azad bazar iqtisadiyyatına, onun qanunlarına uyğun addımlar atılsaydı, ölkədə bugün bu vəziyyət yaranmazdı. Yəni, aparılan bu yanlış siyasət nəticəsində maliyyə-iqtisadi böhran artıq iqtisadi böhrana keçdi və maliyyə-iqtisadi böhran xatırlayırsa başlayanda elə hakimiyyət idarəçilik böhranını da özü ilə bərabər üzə çıxardı. Xatırlayırsınız, Beynəlxalq Bankda baş verən hadisələr, Beynəlxalq Bankda baş verən hadisələrin sonra MTN-ə sıçraması, MTN-lə rabitə nazirliyinə, ondan sonra Nardaran hadisələri, arxasınca platformanın yanması. Yəni, bunlar artıq ölkədə bir şeylərin, bir proseslərin dərin qatlarda başladığını göstərirdi. Və mən hələ 18 sentyabrda verdiyim müsahibədə bildirdim ki, Azərbaycan böyük dəyişikliklərin astanasındadır. Çünki dünyada və regionda elə proseslər gedirdi ki, Azərbaycandan da yan keçə bilməzdi. Xüsusən də dünya bazarında neftin qiymətinin kəskin düşməsi və bunun geopolitik səbəblərdən eyni zamanda düşməsinin davam edəcəyi hamı tərəfdən gözlənilirdi. Və Azərbaycan da nəzər alsaq ki, büdcə gəlirləri əsasən neft ixracından gələn vəsait hesabına formalaşır. Hər kəs aydın edir ki, əgər neftin qiyməti düşürsə, Azərbaycan büdcə gəlirləri də azalacaqdır. Manatın arxasında istehsal olunan mal da əsasən neftdirsə, manat da devalvasiya uğrayacaqdır. Və bunun da həmin dövrdə də biz xatırladırdıq ki, maliyyə-iqtisadi böhran qarşısı alınmasa iqtisadi böhrana keçəcəkdir. Onun mütləq sosial-iqtisadi təsirləri olacaqdır. Bir müddətdən sonra da sosial-siyasi nəticələri olacaqdır. Və biz bugün onun artıq sosial-siyasi nəticələrini müzakirə edirik. Heç aradan bir il keçməyib. Yəni, 21 fevralı götürsək, hələli heç bir il tamam olmayıb. Artıq Azərbaycanda proseslər çox sürətlə getdi və sosial-siyasi nəticələrini görürük. İndi gələk konkret sizin sualınıza. Təbii ki, Azərbaycan, birinci onu qeyd edelim ki, Azərbaycanda narazılıq kütləvidir, kifayət qədər yüksək səviyyədədir və sosial gərginlik var və bu narazılıq da getdikcə artacaq, bu gərginlik də getdikcə artacaq və Azərbaycanda sosial tələblərlə etirazlar da olacaqdır və bu sosial tələblərlə etirazlar bir müddətdən sonra da siyasiləşəcəkdir. Yəni, bu proseslərin gözlənilən dinamikasıdır. Amma mənim diqqətimi çəkən nə oldu? Bu, Azərbaycan xalqının ictimai siyasi aktivliyinin dibə vurduğu bir zamanda, çox qısa bir müddətdə xalqın özü-özünü təşkil edib, yəni nə müxalifət iştirak edir, nə hansısa bir qeyri-hökumət təşkilatı iştirak edir, çox qısa zamanda belə fəallıq göstərməsi müəyyən də məlumatlar da vardı təbii ki, diqqətimi cəlb elədi və mən ona görə bir növ həm Azərbaycan xalqına, həm də xüsusən də Azərbaycan müxalifətinə bir növ xəbərdarlıq elədim ki, bu etirazlar, sizin dediyiniz etirazlar deyil. Bu narazılıq var, amma bu etirazlar, sizin təşkil etdiyiniz etirazlar deyilsə, orada iştirak eləməyin.
Sizcə həmin etiraz aksiyalarını kimlər keçirməkdə maraqlıdır? Mən orada çox maraqlıdır ki, siz də sual verəndə nədənsə mənim əsas göstərdiyim hədəfləri demirsiniz xarici faktora ağırlıq verirsiniz. Mən orada göstərmişdim ki, bu etirazları əsas təşkil edənlər ölkədə islahatların gedəcəyi halda, ixtisarların gedəcəyi halda hakimiyyətlərini və yığdıqlarını itirəcək qruplardır. Hakimiyyət daxili qruplardır. Yəni, hansısa qruplaşmaların əli var? Bəli, bəli. Bu hakimiyyət daxili qruplardır. Onlar belə düşündülər ki, artıq əgər bu etirazlar başlamasa, sakit bir dövr olsa, müxalifət hələlik bir aktivlik göstərmir, bu islahatlar davam eləyəcək. İslahatlar davam etdikcə, ixtisarlar davam eləyəcək. İxtisarlar davam etdikcə, bunlar öz vəzifələrini və qazaclarını itirəcəklər. Və o zaman fürsət bildilər bu yaranmış vəziyyətdən istifadə etməyə çalışdılar. Onlar xalqın mövcud obyektiv narazılığından öz maraqlarına istifadə etmək qərarı verdilər. Bundan nəyə nail olurlar? Bir tərəfdən ölkədə gərginlik yaratmaqla, daha doğrusu mövcud gərginliyi açıq etirazlara çevirməklə bu islahatları durdurmaq istəyirlər. Yəni, təbii ki, ölkədə əgər kütləvi etirazlar başlayacaqsa, kütləvi etirazlar getdiyi bir vaxtda islahatlar eləmək çox çətindir. Çünki hamımız bilirik ki, hər bir islahat qeyri-populyar olmayan, yəni qeyri-populyar qərarların qəbulunu, qeyri-standart qərarların qəbulunu tələb edir. O da istər-istəməz hansısa qrupların marağına toxunur. Adətən narazılığın olduğu bir vaxtda, eyni vaxtda islahatlar aparılır. Onun üçün sabit bir siyasi sabitlik dövrü tələb olunur. Və bunlar bir tərəfdən islahatları durdurmaq, öz mövqelərini qorumaq, o bir tərəfdən də çox sərt tədbirlər görməklə hələ özlərinin hakimiyyətə lazım olduğunu göstərməyə çalışdılar. Yəni, indi islahat vaxtı deyil və görürsünüz, biz də hələ sizə sadiqik. Digər tərəfdən də əsas hədəfdən diqqəti yayındırmaq üçün başladılar müxalifət nümayəndələrini həbs etmək. Hansı ki, müxalifətin burada heç bir rolu yoxdur. Müxalifət qüvvələri bəyanat da verdilər ki, biz bu etiraz aksiyalarında iştirak ola bilsin ki, hansısa yerlərdə həqiqətən də vətəndaş kimi nümayəndələr iştirak eləyir. Amma partiyalı, siyasi partiyalı olaraq heç bir burada təşkilatçı yoxdur. Sualınızın o konkret xarici qüvvələrlə bağlı hissəsinə gəldikdə isə təbii ki, burada hədəf qruplarından biri də hakimiyyət daxilində olan və çox güclü mövqeyə malik olan 5-ci kolondur. Sizcə həmin qrup? Onlar da həm də kriminallaşmış, korrupsiyalaşmış qruplardır. Yəni, burada qruplar ayrı-ayrı bir-birindən tam ayrı deyirlər. İç-içə keçmiş şəkildədirlər. Çox bir-birindən bağlıdırlar, sıx bağlıdırlar. Həm cinayət əlaqəsi ilə bağlıdırlar, həm siyasi maraqlar bağlayır, həm şəxsi qrup maraqlar bağlayır, həm qohumluq əlaqələr bağlayır. Və o zaman diqqəti o məsələyə çəkdim ki, bu proses hardan başladı? Hardan başladı? Şimalda Siyəzəndən, Cənubda Lənkərandan və cəbhə xəttində Füzulidən. Sonra düzdür, bu əks argument qoydular ki, bəs Axsuda niyə oldu? Mən deyim, hardan başladı? Bilirsiniz, bu təcrübəsi olan adamlar bilirlər. Bu kütləvi proseslərdə, sosial siyasi, istimai siyasi proseslərdə əsas fitili çəkməkdir. Fitili kim yandırır? Bir təxribatçı gəlir, o təxribatını eləyir, ondan sonra çıxır aradan. Və o proses başlayır öz iç dinamiki ilə hərəkətə keçməyə, işləməyə. Yəni, bunlar əsas məqsədlərinə artıq nail olmuşdular və onsuz da siz təsəvvürləyin, alışqan bir maddə olan bir yerdə kiçik bir od yandırırsan. Hamıya bəllidir ki, çox sürətlə o yayılacaq, bütün ölkəni əhatə eləyəcəkdir. Siz ehtimal eləyirsinizmi ki, həmin etiraz aksiyaları davamlı olacaq, bütün ölkənin ərazisini əhatə edə biləcək? Əgər bu aparılan bu siyasət, yəqin ki, o suallarınız olacaq, ona da toxunacaq, bu yanlış siyasət. Bu, sovet təfəkkürün məhsul olan, ən yaxşı halda post-sovet təfəkkürün məhsul olan bir siyasət davam etdiriləcəksə, bu proseslər dərinləşəcək, çünki obyektiv səbəbləri var. Yer gəlmişkən bir neçə rəqəm demək istəyirəm. Məsələn, ötən il Azərbaycanın dövlət büdcəsinin gəlir hissəsi dollarla desək, 24 tam təqribi rəqəm deyirəm, 24,8 milyard dollar olub. Lap dəqiq deyim, 24 milyard 777 milyon dollar o cari kursuna. Bugün real kurs 2 manat 10 qəpik, 2 manat 15 qəpikdir, 1 dollar. Real kurs. Əgər bu real kursu bugünkü cari qiymətlərlə götürsək, Azərbaycanın dövlət büdcəsinin bu ilki, 16-cı il dövlət büdcəsinin gəlir hissəsi 14,5 milyard manatdır. Daha dəqiq desək, 14 milyard 566 milyon manat. Onu da 2 manat 10 qəpikdən çevirdikdə
Bu cəmi eləyir 6,9 milyard dollar. 72% Azərbaycanın dövlət büdcəsinin gəlir hissəsi real qiymətlərindən azalıb. 72%. İndi təsəvvür edin, bu devalvasiya da davam eləyəcək. Bu fərq artacaqdır. Yəni bu başqa bir rəqəm deyim. 15-ci ildə cəmi 10 ay ərzində, 10 ay ona görə deyirəm ki, rəsmi statistik rəqəmlər bizim əlimizdə ancaq 10 aylıqdır. Ümumi daxili məhsul 31,1% azalıb. Bu modelləşdirdikdə 1 milyondan artıq işsiz deməkdir Azərbaycanda. Bu deməkdir ki, Azərbaycanda iqtisadi böhran dərinləşir, getdikcə dərinləşəcəkdir. Əslində, burada nəzər alsaq, maliyyə-iqtisadi böhranı, idarəçilik böhranı, sosial böhran artıq böhran sistem xarakteri alır. Təcrübə də göstərir ki, bu sistem böhranını yaradan subyekt, məsələn, deyək ki, idarəçilər, hökumət, heç vaxt bu böhrandan özü çıxa bilmir. Çünki özünün apardığı yanlış siyasətin nəticəsidir bu böhran. Və onun özünün bu böhrandan nə özünün çıxması mümkündür, nə də ölkəni bu vəziyyətdən çıxara bilməzlər. Ona görə də mənim təkliflərimdən biri bu idi ki, ən birinci addımlardan biri hökumətin buraxılması olmalıdır. Nəhayət bu Sovet hökuməti, yəni Sovet təfəkkürlü hökumət buraxılmalıdır. Sizcə İlham Əliyev gedəcək mi o addıma? Sualınıza dəqiq cavab verə bilmərəm, çünki atılan addımlar ziddiyyətlidir. Gəh tələsik addımlar atılır, gəh bir qərar verilir, sonradan bir müddətdən sonra geri götürülür o qərar və yaxud da ki, hətta bazar, bilirsiniz, görülən tədbirlər əsasən inzibati xarakter daşıyır. Azərbaycan elə bir köhnə klassik terminlərdən istifadə eləsək, elə bir kapitalist dövrünə keçmişik, amma Sovet təfəkkürünün idarə olunmaq istəyirik. Yəni, azad iqtisadiyyata biz keçmişiksə, azad iqtisadiyyatın özünün qanunlu uyğunluqları var və onlarla da ölkə idarə olunmalıdır və makroiqtisadi tarazlıq da azad iqtisadi qanunlar əsasında təmin olunmalıdır. Yoxsa bir tərəfdən deyirsə, mən azad iqtisadiyyata keçmişəm, o bir tərəfdən də inzibati üsullarla qayda qanun yaratmaq istəyirsən dırnaq arasında. Bu qeyri-mümkündür. Yəni, nə hökumət, nə də onun apardığı siyasət yaranmış vəziyyətə adekvat deyil. Və bu qeyri-adekvatlığın nəticəsində mən əminliklə deyirəm ki, əgər qısa zamanda dövlət başçısı bu hökuməti buraxıb, islahatçı, demokratik təfəkkürlü insanlardan ibarət, texnokrat, lap siyasətdən uzaq olsun, bir hökumət qura bilməsə və eyni zamanda ölkədə demokratik islahatlar və İctimai Nəzarət Şurası deyirəm, yaradılmasa, yəni burada bu demokratik islahatlar və nəzarət şurası həm demokratik islahatları hazırlayacaqdır, hökumətə təkliflər veriləcək, eyni zamanda onların icrasına nəzarət eləyəcək və bunun vasitəsindən bir növ ictimai nəzarət də təmin olunacaqdır. Eyni zamanda mətbuat azad olmasa, yəni bütün noksanlar, problemlər göstərilməsə vaxtı-vaxtında, onun həlli yolları göstərilməsə, eyni zamanda Azərbaycan parlamenti buraxılıb yeni seçkilər keçirilməsə, yeri gəlmişən Nazarbayev kimi adam, Politbüronun üzvüdür keçmiş, 76 da səhv eləmirəm yaşı var. O yaşda, o təfəkkür tərzi ilə artıq dedi ki, bu parlament yeni şəraitə uyğun deyil. Buraxdı parlamenti və artıq mart ayının 20-sində yeni seçkilər keçiriləcək. Yəni, bu addımlardan qorxmaq lazım deyil. Əgər biz doğrudan da ölkədə adekvat, yəni yaranmış vəziyyətə uyğun siyasət aparmaq istəyirsə, millət, dövlət olaraq bu vəziyyətdən çıxmaq istəyirsə, köhlü addımlar atılmalıdır. Sistemli, kompleks, ardıcıl, demokratik islahatlar həyata keçirmək lazım. Hər islahat elə yaxşı nəticə vermir ki, biz də bəzən düşünürlər ki, dəyişiklikdirsə deməli nəticəsi yaxşı olacaq. Hər dəyişiklik hələ yaxşı olacaq demək deyil. Məsələn, Azərbaycan tarixində olubdur. Yığışıblar, bir hakimiyyəti deviriblər, ondan sonra gələn ondan da pis olub, ondan sonra gələn ondan da pis olub. Yəni, əvvəldən biz düşünməliyik ki, nə istəyirik? Nəyi necə dəyişmək istəyirik və edəcəyimiz dəyişiklik hansı nəticəni verəcək? Əgər o dəyişiklik əvvəlkindən də pis vəziyyət yaradacaqsa, ona getmək olmaz. Ona görə də ölkədə islahatlar yox, demokratik islahatlar aparılmaq lazımdır. Sülhədin bəy, siz aksiyalarda qrupların marağını, hakimiyyət daxili qruplaşmaların marağına toxundunuz. Sizcə dövlət başçısı həmin qruplaşmaların hərəkətini, qarşı durmasını kənardan izləyir, yoxsa müdaxilə eləməyə bacarmır? Mənə elə gəlir xəbəri var, çünki siz diqqət etdinizsə, Prezident Aparatının İctimai Siyasi Şöbəsinin müdür mavinin bir açıqlaması ilə mən tanış oldum. Eynə mənim dediklərimi təkrar eləmiş ki, ölkədə yaranmış vəziyyətdən istifadə edib qarışıqlıq yaratmaq istəyən qüvvələr var və biz bunlara imkan verməyəcəyik.
və 5-ci kolon adını çəkmişdir. Yəni, hər halda onu deyən də Sülhəddin Əşbər deyil, prezident aparatının işçisidir və bu, mən elə gəlir ki, prezident aparatının işçisi rəsmi açıqlama verməmişdən öncə mütləq bu açıqlamanın içəriyi razılaşdırılır. Sizcə nə səbəbdən? Və buna görə demək istəyirəm ki, məlumatı var, amma mən açıqlamamda da demişdim. Mənim fikrimcə, yəni mənim müşahidələrim əsasən deyim ki, dövlət başçısı vəziyyətə ümumi nəzarət edir, amma onun tam təsirli olduğunu mən düşünmürəm. Müxalifət nə səbəbdən? Xüsusən də diqqət etdirsə, bir neçə qərarın qəbulundan qısa zamandan sonra geriyə oxundu. Bunlar da onu göstərir ki, həm tələsikliyə yol verilir, həm nəticələr hesablanmır, həm də onu nüfuzdan salmaq üçün mən elə gəlir, içəridə təxribatçı qruplar fəaliyyət göstərilir. Bəzi ekspertlər bildirirlər ki, elə bir dönəm gəlib çıxıb ki, dövlət başçısı öz komandasından bacarmır, müəyyən islahatlara gedə bilmir, yəni məcburdur buna. Siz necə düşünürsünüz? Doğrudan da daxildəki qruplar çox güclüdür, arxalarında da güclü xarici qüvvə dayanır. Rusiyanı mən heç zaman gizlətmirəm. Azərbaycanda 5-ci kolon çox güclüdür, eyni zamanda hakimiyyət daxilində, həm mülki hakimiyyətdə, həm hərbi sistemdə, həm hüquq mühafizə orqanlarında və dəyişiklik eləmək, xüsusən də bu ilin birinci yarısında, necə ki, Rusiya hələ agresiv xarici siyasətini, hərbi siyasətini davam etdirə bilir, ona gücü çatır. Yəqin ki, dövlət başçısı belə riskli, yüksək riskli adımlar atmaqdan çəkinəcəkdir. Və ona görə diqqət edirsizsə, hökumətə yaxın bəzi siyasətçilər açıqlama verirlər ki, dəyişiklik olacaq hökumətdə, amma bir neçə aydan sonra olacaq. Nə səbəbdən müxalifət? Amma bir neçə aydan sonra vəziyyət də. Ölkədə həm iqtisadi böhran dərinləşəcək, həm sosial-iqtisadi böhran dərinləşəcək, tələblər sərtləşəcək və onların yerinə yetirilməsi getdikcə çətinləşəcək, tələblər birazdan siyasiləşəcək, onları da nəzərə almaq lazımdır. Sizcə, müxalifət niyə bu etiraz aksiyalarını kənardan müşahidə elədi, qoşulmadı? Müxalifətin missiyalarından biri də ən azı xalqı etiraza çağırmaqdır. Nə səbəbdən müxalifət sustu? Röya xanım, müxalifət uzun illərdir ki, həm hakimiyyətin represiv siyasəti nəticəsində getdikcə zəifliyibdir, öz potensialını tükədibdir, resursları dağıdılıbdır. Yəni, bu 93-cü ildən təsəvvür edin, 2016-cı ildir. 23 il keçir. Yəni, hakimiyyətin apardığı ardıcıl sistemli represiv siyasət, bu bir. Bunun nəticəsində Azərbaycan siyasəti nəinki perspektivsiz bir iş olubdur, ziyanlı, zərərli, təhlükəli bir iş olubdur. Yəni, hakimiyyətin apardığı siyasət nəticəsində. İkinci ciddi səbəb bu siyasətin hər hansı bir müsbət nəticə verməməsi. Yəni, seçkilərdə hər bir iştiraka müxalifət İnsanları çağırır, bilirsiniz, Azərbaycan müxalifəti dins-demokratik mübarizə üsullarını seçmək bir müxalifətdir və hakimiyyət dəyişikliklərin yolunda ancaq seçkilərdə görür. Belə olan halda biz hər dəfə insanları səs verməyə çağırırıq, meydanlara çağırırıq və uzaqbaşı səslərini qorumağa çağırırıq. Amma seçkilərdən sonra nə olur? Seçkilər hər dəfə kütləvi şəkildə saxtalaşdırılır və insanlar səs verdiyi adamları parlamentdə görmürlər və yaxud da ki, prezident kürsüsündə görmürlər, bələdiyyələrdə görmürlər. Və bunun nəticəsidir ki, insanlarda artıq demokratik dəyərlərə, seçki prosesinə və bu dəyərlərin daşıyıcısına olan inam ölübdür. Əvvəl sarsıla-sarsıla gəldi, mən deyərdim, indi artıq tam ölübdür. Və insanlar artıq nə bu demokratik dəyərlərə, seçki prosesinə inanırlar, nə də bu dəyərlərin daşıyıcıları olan müxalifətə. Bu iki başlıca səbəb nəticəsində getdikcə insanlar həm siyasətdən, həm də müxalifətdən uzaqlaşmağa başladılar. Bir müddətdən sonra isə ümumiyyətlə Azərbaycan xalqı siyasətdən uzaqlaşdı. Bu da üçüncü səbəbdir. Yəni, ümumiyyətlə xalqın siyasətdən uzaqlaşması və bunun da çox asan bazardır indiki post-sovet hakimiyyəti. Çünki Azərbaycan xalqının böyük bir hissəsi hələ yenə də sovet təfəkkürlüdür, sovet dövrünün məhsuludur və sovet dövründə bilirsiniz, insanlar siyasətdən kənar idi. Sovet İttifaqı Komünist Partiyası onların əvəzinə politbürolar hər şeyi düşünürdü, hər şeyi eləyirdi, hər bir məsuliyyəti götürürdü. Və insanlar şuur altında bu möhkəm fikir vardı və asanlıqla böyük müqavimət göstərmədən siyasətdən uzaqlaşdılar. Mənim fikrimcə bu üç səbəb əsasdır. Bir, hakimiyyətin uzun müddətli represiv siyasəti. İki, aparılan demokratik mübarizənin bir nəticə verməməsi. Üçüncü, ümumiyyətlə Azərbaycan xalqının siyasətdən uzaqlaşması. Və bunun birdən-birə çox sürətlə geriyə inkişafı, geriyə dönüşü çox çətin olacaqdır. Yəni, burada uzun müddətli yenə biz iş aparmalı olacaq, düzdür, yalanmış
şərait, bilmirəm nə dərəcədə ona əlverişli demək olar yoxsa yox. Çünki əlverişli demək bir qədər siyasətçi üçün düzgün alınmır. Amma xalq arasında iş aparmaq baxımından bugün əlverişli bir şərait yaranır. Yəni, yenidən müxalifətin təşkilatlanması, insanlar arasında marifçilik işin aparılması, düz yolun göstərilməsi. Sizcə, müxalifət bu olanlardan sonra xalq müxalifətə inanacaq mı belə bir durumda? Ona görə də çox çətindir. Görürsünüz, mən ehtiyatla danışıram. Çox çətindir və mən əslində bir tezisi həmişə vurğuluyuram ki, Azərbaycanda siyasi-iqtisadi landşaft ümumiyyətlə dəyişilibdir və bu landşaftın yeni bir ictimai-siyasi, sosial-siyasi şərait yaranıbdır və bu yeni şəraitin özünün yeni qüvvələri ortaya çıxacaqdır, yeni müxalifəti ortaya çıxacaqdır. Azərbaycanın ənənəvi müxalifəti, siz jurnalistlər deyirsiniz, bəli, səhnədən getməyəcəkdir, onlar da səhnədə olacaqdır. Amma mənim fikrimcə, o ənənəvi müxalifət məhz sadaladığım səbəblərdən aparıcı rol oynaya bilməyəcəklər. Yəni, klassik təcrübə göstərir ki, ümumiyyətlə, ölkələrdə demokratik dəyişikliklər, demokratik inqilabı dəyişikliklər, demokratik inqilablar adətən milli burjuaziyanın iştirakı olmadan mümkün olmur. Onun adına burjuaziya demokratik inqilabı deyilir. Deməli, qarşısında milli burjuaziya olmalıdır. Azərbaycanda da burjuaziya hələlik milli olmadığına görə mən onu dırnaq içində işlədirəm. Yəni, mənim fikrimcə dırnaq içində milli burjuaziya burada aparıcı rol oynamalıdır. Çünki indiki şəraitdə ən çox itirən də onlardır. Sabah demokratiya olsa, qanun ali təmin olsa, ən çox qazanan da onlar olacaqlar. Bunda əvvəl-axır Azərbaycan burjuaziyası bunu anlayacaqdır, dərk eləyəcəkdir. Bu nə qədər çəkəcək, mən onu vaxt olaraq, zaman olaraq deyə bilmirəm. Hərəkət verici qüvvəsi də orta sinif olmalıdır. Və siz görürsünüz ki, Azərbaycanda nə imkan verildi milli burjuaziya formalaşsın, nə də imkan verildi orta təbəqə formalaşsın. Bu çox şüurlu, dərin, düşünülmüş bir proses idi. Və bugün biz ölkədə əslində inqilabı şəraitin ilkin şərtləri yetişir, zəmin formalaşır, həm də hakimiyyətin apardığı yanlış siyasət nəticəsində, amma ortada nə milli burjuaziya var, nə orta təbəqə var. Və bu çox qorxulu bir haldır. Ona görə mən düşünürəm ki, burada aparıcı rolu oynamalıdır milli burjuaziya. İndi dırnaq arasıdır, dırnaqdan kənardır. Onlar özlərini dırnaqdan çıxarda bilərlər. Xalq qarşısında öz günahlarını yumaqla. Və potensial orta təbəqə. Kimdir bu potensial orta təbəqə? Akademiya işçiləri, universitet, müəllim, tələbə heyətidir. İş adamlarıdır, xüsusən kiçik orta biznesin nümayəndələridir. Özəl şirkətlərdə çalışan, yüksək təhsili almış bizim kadrlarımızda ağ yaxalıqlı kadrlar deyilər, onlardır. Məmur təbəqəsidir təqaüddə olan və bugün işləyən. Əsasən bu insanlar olmalıdır bugün dəyişikliyin önündə və arxasında. Bir daha təkrar edirəm, necə ki, Azərbaycan milli burjuaziyası ortaya çıxmayıbdır, orta təbəqə potensial deyil, orta təbəqə hərəkətə keçməyibdir, Azərbaycanda dinç demokratik dəyişikliklər çox çətin olacaq. Ortaya yeni qüvvələr çıxmalıdır, yeni simalar çıxmalıdır ki, xalq onlara güvənə bilsin. Ənənəvi müxalifət bəli, burada iştirak eləyəcək, amma hansı segmenti tutacaq? Onu gələcək hadisələr göstərəcək və mən insanlarda, yəni televiziyanı izləyəcəklər, xəyal qırıqlığı yaratmaq da istəmirəm, ona görə burada dayanmaq istəyirəm. Son günlər gündəmə bir mövzuda düşdü. Nardaran hadisələrinə görə həbs olunan... Yeri gəlmişkən, ənənəvi müxalifət ən azı heç olmasa özünü yenidən formatlamalıdır. Formatlamalıdır. Bəli. Nardaran hadisələrinə görə... Update olunsun da. Tamam. Nardaran hadisələrinə görə həbs olunan 71 nəfər azadlığa buraxıldı. Maraqlı. Onların inzibati həbs müddəti bitəndən sonra uzadılmadı. Həmçinin dövlətə xəyanətdə ittiham olunan Nardaran Ağsaqqalı da azadlığa çıxdı. Natiq Kərimov, ev dustağıdır. Sizcə birdən-birə bu hadisələr hansı zəmrətdən irəli gəldi? Ölkədə yaranmış vəziyyətdən, İran üzərindən nüvə proqramına görə sanksiyaların götürülməsindən, dövlət başçısının İrana gözlənilən səfərindən və bu səfərə hazırlığından bağlı. Bilirsiniz, İran tərəfində müəyyən tələbləri var. O ittiham irəli sürüləndə mən açıqlama vermişdim ki, belə ağır ittiham sürmək üçün gərək əldə kifayət qədər əsas dəlil sübut olsun. Bir insana dövlət ittihamında, vətənə xəyanətdə ittiham olunursa, bu ən ağır ittihamdır. Onun çox ciddi sənədləşməsi aparılmalıdır. Dəlillər, sübutlar toplanmalıdır. Yalnız ondan sonra hüquqşünaslar tərəfindən bu dəlillər, toplanan sübutlar qiymətləndirildikdən sonra belə addım atmaq olar. Amma çox təəssüf ki, zamanında belə addımlar atılmadı. Azərbaycan təcrübəsində
Azərbaycan təcrübəsində bilirsiniz ki, belə hallar olubdur. Əvvəllər də olubdur. Dövlət çevrilişinə cəhddə kimlərsə ittiham olunub, sonra yekun ittihamda bunlar çıxarılıbdır. Yəni, mən düşünürəm ki, bu Azərbaycan hakimiyyətinin düşünülmüş addımıdır. Bir, ölkədə yaranmış vəziyyət və gərginliyin artması ilə bağlıdır. İki, İran üzərindən sanksiyaların götürülməsi. Üç, konkret olaraq dövlət başçısının İrana səfərinə hazırlıqla bağlıdır. Və bir ehtiyatlı bir fikirlə demək istəyirəm ki, ola bilsin ki, ölkədə gərginliyi azaltmaq üçün və xüsusən də Qərb ilə münasibətləri normallaşdırmaq üçün bilirsiniz artıq yanvarın əvvəlindən beynəlxalq maliyyə institutlarından Azərbaycanın danışıqları başlayıbdır. Bilirsiniz, bu artıq Azərbaycan borca getməlidir və borca gedəcəyi halda da borc verənlər adətən müəyyən tələblər qoyurlar. O baxımdan düşünürəm ki, siyasi məhbusların da buraxılması gözləniləndir. Bunu biraz ehtiyatla deyirəm. Amma mən düşünürəm ki, bu ona hazırlıq da ola bilər. Yəni, deyilsin ki, görürsünüz, biz hamını buraxırıq. Yəni, bu qərbin təzliqi ilə biz bu adımı atmamışıq. Bilirsiniz, beynəlxalq sanksiyalar da gündəmdədir. Bəli. Eyni zamanda Avropa Şurasının araşdırması gündəmdədir. Bu baxımdan düşünürəm ki, hakimiyyət artıq anlayır ki, həm ölkədəki gərginlik, həm xaricdən artıq artan gərginlik və ölkənin maliyyə vəziyyəti nəzərə alınıb, müəyyən artıq güzəşlərə getmək vaxtı çatır. Son olaraq soruşum. Bəzi ekspertlər bildirirlər ki, belə kritik bir dönəmdə iqtidar müxalifətlə məsuliyyəti bölüşməlidir. Bu həm də hakimiyyətin bölüşməsi deməkdir. Sizcə hakimiyyət bu addımı atarmı? Müxalifətlə məsuliyyəti və hakimiyyəti bölüşərmi? Hakimiyyət hələlik özünü çox güclü, müxalifət isə çox zəif hesab edir. Ona görə düşünürəm ki, bu görünən perspektivdə, yəni qarşıdakı aylarda, ən azı ilin birinci yarısında hakimiyyətin bu addımı atmaq haqqında düşünəcəyini belə düşünmürəm. Ola bilsin ki, yenə də ötən il olduğu kimi bir Avropa oyunlarından öncə bir dialog imitasiyası başlasın və imitasiya daha inandırıcı olsun. Amma hakimiyyətin doğrudan da ciddi addımlar atmaq, hakimiyyəti və məsuliyyəti bölmək fikrinə düşdüyünü mən düşünmürəm. Amma bu fikrə gələcəklər, amma çox təəssüf ki, gec olacaq. Gec olacaq. Təşəkkür edirəm sizə studiyamıza gəldiyiniz və suallarımızı cavablandırdığınız üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız Azad Demokratlar Partiyasının rəhbəri Sülhəddin Əkbər idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.